Kanalımız izləyiciləri, biz hal-hazırda Almaniyanın Münster şəhərində Xristiyan Demokrat Partiyasının qarşısında Azərbaycan hökumətindən 2 milyon euro pul alaraq Azərbaycanda demokratiya və insan haqlarının pozulmadığını deyən çıxışlar başlayır. Almaniyada tahtıda dolan hanım Kerkin saxtakarlığı aşkarlanmış, rüşvətxorluqda mətbuada yenicə dərc olunmuş məqalələrə istinadən biz bu günlərin etiraz olaraq nümayişə çıxmışıq. Və o cümlədən xoş gəlmişsiniz. Biz sizin Müsavat Akademi olaraq bizim keçirdiyimiz fikirdin Avropada olan CDM partiyasının Azərbaycan hakimiyyəti ilə rüşvətli adları hallanması üçün biz burada ayrıca çıxmışıq. Çox sağ olun, biz burada öz sözümüzü deyəcəyik. Bugün olan partiyasının önündə yığışmışıq. İnşallah bugün bu haqda bütün bilgilərimizi bildirəcəyik. Kim canlı versən? Zala xanım, gəlin. Əbdiyan, nə olur? Buradayıq da. Sana hürmətli Azərbaycan xalqının nümayəndələri, bugün bizim burada toplaşmamızın məqsədi ondan ibarətdir ki, hər zaman demokratiyadan danışan, insan haqlarını müdafiə edən Avropa ölkəsində, Avropa ölkələrində bizim hakimiyyəti, diktator hakimiyyətini, insanların qanunu içən, Azərbaycan xalqının milyardlarını havaya sovuran İlham Əliyev hakimiyyətini dəstəkləyən bəzi deputatlara, bəzi hakim dairələrinin nümayəndələrinə etiraz etməkdir. Burada bizim bir iki gündən sonra Almaniyada aparıcı bir səs vermə olacaq, Bundestama seçkilər keçiriləcək və bu seçkilərdə namizəd olan bir neçə deputatlığa namizədlərdən Azərbaycanın diktator hakimiyyətindən rüşvət almış və oradakı olan haqsızlıqların örtbastır edilməsi üçün səs vermişdir. Hal-hazırda biz bu partiyanın önündə toplaşmışıq və bu haqsızlığa etiraz edirik. Və Alman hakimiyyətindən, Avropa hakim dairələrindən bir xahişimiz var. Gələcəkdə bu bu partiyanın üzvləri Bundestamda təmsil olunmasın. Çünki bir nəfərdə, iki nəfərdə olsa, əgər bu hakim diktator partiyanı müdafiə edirsə, bu bir xalqın, hansısa seçicilərin ona olan etimadının qırılması deməkdir. Və biz də buna etiraz edirik. Biz Müsavat AKM olaraq Azərbaycan xalqının gələcəkdə bu ölkələrdən asılı taleyi var. Yəni, bunlardan səs verən olursa, Heydər İlham Əliyev öz haqsız siyasətini, öz repressiyalarını, rüşvətxor siyasətini bundan sonra da bir daha 10 ildə sürdürə bilər. Bu deputatlara, bu deputatlığa namizəd olan üzvlərə biz etirazımızı bildiririk və bundan sonra da şüarlarımızı səsləndirəcəyik. Onların partiyasının önündə mən görürəm, oradan gizlin-gizlin baxırlar. Hər halda bilirlər söhbət nədən gedir. Bu qədər. Kimi Azərbaycan hakimiyyətinin xalqın malını, sərvətini taladığı göz qabağındadır. Amma bura gəlmək istəyən insanların sərifi. Baxın, yəni Azərbaycan saxladığı bir hakimiyyətinin Den Strenzbekam von einer Firma Geld, die offenbar bezahlte Lobbyarbeit für das umstrittene Regime in Aserbaidschan leistete, finanziert und anderem aus staatlichen Töpfen. Damit weitet sich die Affäre Christliche Soziale Union und sein Engagement für den Kaukasus-Staat. Namens ein im
Stimmt gegen die Freilassung politischer Gefangene in Aserbaidschan. Karim Strenz ist Vorsitzender der Deutsch-Südkaukasischen Parlamentergruppe im Bundestag. Sie gilt schon lange als auffällige Unterstützerin Aserbaidschan. Auf ihrer Internetpräsenz findet sich auf der Startseite ein Foto mit Staatspräsident Ilham Aliyev, einem autoritären Herrscher, der seine Macht immer weiter ausbaut und hart gegen jeden vorgeht, der ihm im Wege steht. Strenz stimmte etwa im Juni 2015 im Europarat dagegen, die Freilassung politischer Gefangener in Aserbaidschan zu fordern, als einzige Deutsche. Sie nahm auch an mehreren Wahlbeobachtungen teil. Ihr Urteil fiel im Gegensatz zu anderen Delegierten stets unkritisch auf. Mesele Almanya'da Azerbaycan diktatör rejimiyle alakaya geçer, onların kullarıyla, Azerbaycan diktatörasının kullarıyla Azerbaycan diktatörasını tarifleyen deputat Karim Strenz ve diğer deputatına itiraz olarak toplanmıştır. Bu günleri bütün dünya medyasında bu mövzu demək olar ki, işıqlandırılıb. İlham Əliyev və onun idarə etdiyi diktatör rejimi öz çirkin əməllərini örtbasdır etmək üçün Avropada, xüsusən də Avropa siyasətləri arasında bir neçə deputata rüşvət verərək onların özləri haqqında müsbət fikir söyləməsini təmin edirlər. Bunlardan biri də Hristiyan Demokratlar Partiyasının Bundestag başçı təmsilçisi Karin Strenz-dir və bu gün həmin partiyanın regional şöbəsinin önündə toplaşaraq yenidən ətdadan dini rəvi sürmüş bu xanıma qarşı etirazımızı bildiririk və mümkün olarsa tələb edirik ki, həmin xanımın namizədliyi geri çəkilsin. Digər çıxışlar da olacaq və hal-hazırda bəyanatının da olacaq çıxışı birazdan və bəyanatı Hristiyan Demokratlar Partiyasının şöbəsində təqdim edəcəyik. Çox duman ki, Alman mediasında da işıqlandırılmasına çalışacağıq. Yəni, bu qədər bizim toplaşanların hamısına təşəkkür edirəm. Hörmətli dostlar, hörmətli qeybiçbirləri, Rolon bəy çıxış elədi. İcazənizlə bizim bəyanatın Azərbaycan dilində. Stahl seine Stimme trug. Ohne sich wieder in den Bundestag von Deutschland zurückzukehren. Sollte Frau Stern den Wählern in Azerbaijan und Deutschland berichten. Die demokratischen Kräfte Aserbaidschans haben immer europäische Werte geschätzt und kämpfen dafür. Frau Karin Strenz und fordert sie auf, sie zu offenbaren. Auch wenn das Mandat für die Wahlen zum Bundestag von Deutschland am 24. Baxın, yəni görün nə qədər insanlar haqq səsimizi buradan haqqımızı demək üçün bura yetişmişəm. Bəli dostlar, belə bir Azərbaycan sözü var. Biz qurmara dözmək istəmirik. Almaniya, istər Avropanın üzvü olan dövlətləri hansı biri bu hakimiyyətlə tədbir olub, bu xalqın belə deyək, başlanacağımızdır. Yəni bizim fikrimiz budur. AKM olaraq Avropanın hər bir şəhərində
belə piketlər təşkil edək. Bildiyiniz kimi bugün bizim Avropanın və Almaniyanın 3 yerində bizim belə piketlər təşkil olunubdur. Sağ olsun bizim dostlar, sağ olsun bizim müsahibatçılar. Yəni yenə də sözlərin deyirlər, başqa dostlar da bizə qoşulur. Haqq səsimizi buradan bildiririk Azərbaycana. Biz Azərbaycanın da olan bu haqsızlığa qarşı Muz indizim val niş tal neymi İlham der korrupte menş in Bundestan verdet ir aynı betrüger beylin İlham Aliyev is ein betrüger ve neben im is auch ein betrüger. Sie haben das Gesetz verraten. Die korrupten Menschen sind zusammen. Karin Strenz und Ilham Ali. Stop. Regime in Azerbaycan. Das Aliyev-Regime ist. Es ist mehr peinlich, Materialismus hinter diesem Geheimnis zu haben. Frau Strenz hat die gleiche. Avropa və eləcə də Almaniya siyasi etikasının bəzi nümayəndələrinin Azərbaycandakı diktator rejiminə bu cür silkin əvəqələri yol verilməzdir. Azərbaycan xalqının səsini və sərvətlərinə uğurlayan hakimiyyətə verilən dəstək isə cinayətdir. Millət vəkili xanım Karin Ştirençin Əliyevlə rejiminə rəğbət bəsləməsi bizim... Başlayıcı Azərbaycan seçicisinin səsinə uğurlanmasına demokratik don geyindirdiyi üçün Əliyevlər sülaləsi ilə eyni məsuliyyəti daşıyır. Almaniya Bundestagı yenidən seçilmədən Bundestagına yenidən seçilmədən xanım Strenç Azərbaycan və Almaniya seçiciləri qarşısında hesabat verməlidir. Almaniya demokratik qüvvələri Avropa dəyərlərinə hər zaman yüksək qiymət vermiş və bunun uğrunda